Ermənistan baş naziri Nikol Paşinyanın oğlu Aşot Paşinyanın narkotik tərkibli maddələrdən istifadə etdiyi barədə xəbər yayılıb. Missiya səbəb verir ki, bu barədə Ermənistan mediası məlumat yayıb. İddiaya görə Aşot Paşinyanın narkotik maddələrdən dozadan artıq istifadə etdiyi üçün vəziyyəti ağırlaşıb. O özünü getdikcə pis hiss etdiyi üçün xəstəxanaya yerləşdirilməsinə ehtiyac yaranıb. Paşinyanın ailəsi Ermənistan cəmiyyətinin Aşotun narkotik və maddə alıcısı olduğunu biləcəyindən qorxuya düşüb. Ona görə də Aşotu xəstəxanaya aparmayıblar. Ailə evə etibar etdikləri həkim Arsen Torasyanı dəvət edib. Həkim müdaxiləsindən sonra Aşot Paşinyan özünə gəlməyə başlayıb. Amma Aşotun yenidən narkotik maddələrindən istifadə edəcəyi ehtimal olunur. Çünki o dəfələrlə müalicə alıb və sonradan yenə narkotik maddələrdən istifadə etməyə başlayıb. Qeyd edək ki, Paşinyanın oğlunun tüfeyli həyat tərzi keçirdiyi barədə dəfələrlə məlumat yayılıb. Ümumiyyətlə Ermənistan cəmiyyətində Paşinyan ailəsinə qarşı münasibət bir mənalı deyil. Bundan əvvəl Paşinyanın həyat yoldaşı Anna Akapyan və qızlarının bahalı həyat tərzi və yersiz xarici səfərləri Ermənistan mediasının gündəm xəbərinə çevrilmişdir. Həmçinin Anna Akapyanın ölmüş erməni əsgərlərinin ailələrini ziyarət zamanı telefona baxıb gülməsi, əsgər ailəsinin onunla şəkil çəkdirmədiyi üçün ziyarəti getməməsi ilə gündəmə gəlmişdi. Elvin Məmmədov, Fazil Qasımov, İnam Əsanov, Missiya TV.